Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihî nestaîn. Rabbis ser velâ tu'assir, sehl 'aleynâ yâ rabbel âlemin. Mehriban və bağışlayan Allahın adı ilə. Uca Rəbbimizdən diləyək, etdiyimiz duaları, qıldığımız namazları və O xoşdurumuz Qurani-Kərimdən ayələri, surələri bizdən qəbul etsin. Əziz və hörmətli tamaşaçılarımız. Bildiyiniz kimi artıq 17-ci verilişdir. Biz sizinlə İlahi Rəhmat proqramında bir aradayıq. Bu günümüzə, bu anımıza bizi bir daha qovuşduran, qışlaşdıran Rəbbimizə Son söz həmdilər, sənə alar olsun. Bəli. Biz günlərdir Peyğəmbərimiz sallavatullahın mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi xütbənin kəlmə və kəlmə ətrafı və izahı haqqında danışırıq. Bu gün sizinlə Peyğəmbərimizin Buxtbənin bu cümləsi üzərində dəyənəf və bunun ətrafında söhbət edəcəyik. Peyğəmbərimiz üzünü insanlara tutaraq: Ya ayyuhan nas, ey insanlar. Uman qata fihi rahimahu qata Allahu anhu rahmatahu yawma yalqahu. Ey insanlar, Sizlərdən hər kim öz qohumları ilə əlaqəni kəsmiş olsa, qiyamət günü Allahla qarşılaşacağımız gündə Allah da əlaqəsini ondan kəsər. Vaman qatafihi rahimah öz qohumları ilə qohumluq əlaqələrini kəsmiş olsa, qata Allahu anhu rahmatahu yawma yalqahu. Uca Rəbbimiz də onunla qarşılaşacağı gün öz rəhmətini ondan kəsər. Baxın, Qurani-Kərimdə qohumluq əlaqələrini bərpa etmə və qohumların haqqını vermək üçün Uca Rəbbimizin göstərişləri var. Hətta Quranda qohumluq əlaqələrini kəsənin lənətləndiyi belə açıq-aşkar ayəti şərifə də öz əksini tapır. Məs mübarət Nəhl surəsinin 90-cı ayəsində, Balarısı surəsinin 90-cı ayəsində Uca Rəbbimiz Peyğəmbərimizə buyurur, bunu insanlara çatdır. İnnalllaha ya'muru bil-adli vel-ihsani və ītā'iz-qurbā və, və yənha 'anil-fahşā'i bil-munkari vel-bāghi. Ye'idukum lə'allakum yətəzəkkərun. Uca Rəbbimiz, ya peyğəmbər söylə. İnsanlardan bunu istəyir ki, onların ədalətli, bir-birinə qarşı yaxşılıq etmələrini və qohumların haqqını vermələrini və pis işlərdən, Allahın xoşu gəlməyən işlərdən, qeybətdən, yalandan, zinadən çəkinmələrini istəyir və bu sözləri sizə deyir ki, bunu xatırlayaraq, yad edərək bu pisliklərdən və Allahın ıı, buyurduqlarını xatırlayaraq Allahın əmrinə itaat edəsiz. Ayədə açıq-açar ədalət və yaxşılıqla yanaşı əmr etməsi ilə eynilə ilə qohumların da Yaxınların da təbii ki, haqqlarını ödəməyi Uca Rəbbimiz bizə əmr etmiş. Və bu ayət-i şərifədən məlum olur ki, biz qohumluq əlaqələrini bərpa etməliyik. Amma çox xəfsuslar olsun. Bu günləri qohumluq əlaqələri qırılmaqda, unudulmaqda və hətta artıq günü-gündən Cətzcədə qohumluq əlaqələrinin kəsildiyinin biz şahid oluruq. Məsələn, əm, əm oğluh məğlusunu tanıyar, amma əminəvələri bəzən bir-birini tanımır. Bəzən xala nəvələri, dayı nəvələri bir-birini tanımır. Bu qohumluq əlaqələrinin bərpa olmasında və qırılmamasında daha müntəvi davamlı və axıcı və ardıcıl şəkildə bir-birinə bağlılığın səbəbində başında mərs böylər durur. Və böylər bu məsələdə özlərindən sonrakılara özlərindən sonra gələnlərə bunu bir İslamın, bir xalqımızın, millətimizin milli mənəvi adət-ənənəsi kimi ötürməlidirlər. Necə ki öncəki ata-babalarımız, ana-nənələrimiz bunu qoruyub saxlayaraq bu günümüzə gətirib çatdırırlarsa, bu gün artıq sizin, bizim, sənin, mənim boynumuzda bu bir ilahi bir yükdür, vəzifədir, mənəvi bir haqqdır ki, biz qohumluq əlaqələrini bərpa etməliyik, qohumluq əlaqələrini günü-gündən möhkəmləndirməliyik. Amma Acı həqiqət də olsa, bəzən iki qohumu başqa birisi tamam yad, tamam tamam çanar birisi onları siz qohumsuz deyə görüşdürür. Halbuki Quran-ı Kərimdə Uğur Rəbbimiz buyurur: "Fa'al fahel aseytum in tawallaytum entufsidu fil-ərs ve taqta'u arhamakum ulayka allazina la'anahumullah" Açıq aşkar ayet-i şərifədə mübarək Qurani-Kərimin Muhammad sallallahu alayhi ve sellem peyğəmbərimizin adına olan surənin 20 2-ci və 23-cü ayet-i şərifələrində açıq aşkar qohumluq əlaqələrini kəsənlərin lənətləndiyi öz əksini tapır. Ona görə biz çalışmalıyıq ki, o zümrədən O dəstədən olmaq ki, qohum əlaqələrinin möhkəmlənməsində süsli edək. Qonaq gedib gəlməyin özündə İslamda nə qədər tövsiyə edilib. Əgər bir evə qonaq gəlib gedərsə, o evə ruzi bərəkət, Allahın xeyri, ilahi nəzərin yönəldiyi məsələləri bizim hədislərdə keçir. Və qonaq gələn evdə gedərkən o ailəyə, o evə gələn dərd, bəla, qəm, qus, möhnət onları özüylə aparmasını. O səbəbdən çalışaqın qonaq qəbul etməkdə belə süslü və tənbəllik etməyəyib. Amma çox əfhsuslar olsun, bəzən biz bunun mənəvi tərəfini düşünmürük, mənəvi tərəfini fikirləşmirik. Hətta qonaq məsələlərində belə qohumlar və ya canarlarda çox Fikri baxımdan yanlış düşüncələrə varırıq. Qonaq gəldikdə bu günə, sabaha salaraq və ya xoddakı müəyyən sözün həqiqi mənasında bəhanələrlə sən qonaq qəbul etmirsən. Amma bilmiş olsan ki, gələn qonaq Allahın qonağıdır. Allahın xüsusi nəzərinin, inayətinin sizlərin üzərinizə, ailənizə, övladınıza şamil olmasına bir səbəb və vasilədirsə, o zaman inanın qonaqsız qalmaq fikrində olmazsınız. Həzrəti İbrahim Xəlilullah peyğəmbərlər içərisində Xəlilullah ləqəbi Allahın dostu ləqəbi ilə çünki o qonaq pərvərliyi ilə o süfrəyə oturduqda ətrafa baxardı, bir nəfəri tapıb süfrədə əyləşdirib Sonra çörəyinə, çörəyinə davam edərdi. Və məhz elə 17-ci günün duasında belə inanın məhz insanın ruhunu oxşayacaq və bu sözlərdən, qalamlardan zöv qalacaq dualar var. Çalışın günün dualarını oxuyun. 17-ci günün duası belə bir qalamla məsumlarımızdan gəlib günümüzə çıxıb Allahum mehdini fihi li salihil a'mal. Ey mənim Allahım, bu gün məni gözəl əməllərə yönəlt. Və gözəl əməllərdən biri məhselə qohumluq əlaqələrinin bərpa edilməsidir. Ola bilər işinlə əlaqədar olduğun yerdən, yaşadığın məntəqədən kənardasan. Necə ki, ruzi dalıca, təhsil dalıca gedən həm yerlərimiz, həm vətənlərimiz var. Ölkə hüdudlarından kənarda olan doğmalarımız əzizlərimiz var. Əgər qohumlarınla fiziki olaraq, əgər əlaqələr qura bilmirsənsə, ayrı-ayrı -ayr yerlərdə sizə virtual vasitə ilə bu günləri texnologiyaya inteçaf eləyib, sosial məbir rabitə vasitəsi ilə belə sən WhatsApp üzərindən və digər proqramlar üzərindən sən bir zəng vasitəsi ilə azından o əlaqələrin qırılmamasına və davam etməsinə bir vəsilə ola bilərsən. Və məs günün duasında da buyurulur: "Allahumme hdinī fīl-sālihəl-a'māl." Ey mənim Allahım, bu gün məni gözəl əməllərə yönəlt, səni razı salacaq işləri görməyə müvəffəq etdir. و اقسي لي فيه الحوائج والآمال ايمنم الله ام bu gün məni öz arzularımı həyata keçirən və ehtiyaclarımı yerinə yetirən ödəyən qullarından bəndələrindən qərar verdiyə və ömrün uzanması üçün insanın başına gələn bəlaların ondan dəf edilməsi üçün sədaqə vermək bir səbəb göstərildiyi kimi qohum əqrəbəyə getmək, sili ərham qohumları ziyarət etmək, başa çıxmaq insanın ömrünün artmasına, ona gələn bəlaların ondan uzaqlaşmasına səbəb olan məsələlərdən biridir. Və duanın davamında buyurur ki: Ya men la yahtazu ilə təfsiri və sual Ya aliman bi mafis suduril alamin. Ey sual və izaha ehtiyacı olmayan Allah. Yəni Allah bir varlıqdır ki, innallaha ya'lemu ma tuqfi sudur. Sizin qəlbinizin dərindliyindən keçəndən belə Allah haqqdır. Uza Rəbbimiz buyurur: Ana aqrabu ileykum min hablil varid. Mən sizə sizin şah damarınızdan yaxınam. Bizi yaradan Rəbbimiz, bizim qəlbimizdən keçən fikirlərdən, niyyətlərdən ağahdır. Bizim Rəbbimiz Rəhman və Rəhim olan Allah zülmet qaranlıq gecədə qara qarışقانın qara daş üzərində hərəkətindən ağahdır. Ey, sual və izaha ehtiyac olmayan Allah. Ya Alimən bi mafi sudurul aləmin. Ey aləmlərin qəlbində olanları bilən Allahım. Mənim də qəlbimdə olan hacətlərimi rəva etdiyə Allahdan istəyirik. Amin, ya Rəbbəl aləmin. Assalamu alaykum və rahmatullah və, və bərəkətu.